Ötən ilin ən təskiri qətl hadisəsinin istintaqı başa çatmaq üzrədir. Söhbət Moskvada yaşayan erməni ailəsində baş verən qətl hadisəsindən, yəni 57 yaşlı Mikhail Xaçaturyanın doğma qızları tərəfindən qətlə yetirilməsindən gedir. Doğma atalarını qətlə yetirən qızların vəkili bildirib ki, ekspertiza atanın onlara qarşı fiziki və seksual xarakterli zorakılıq etdiyini sübuta yetirib. Öldürülən şəxsin bacıları Naira və Marina isə bunun yalan olduğunu iddia edirlər. Birbaşa efir verilişinin studiyasında bacılar qəddar qətildən danışıblar. Eyni zamanda Xaçaturyan ailəsinin arxivindəki unikal kadrlar göstərilib. Mərhumun bacısı Naira bildirib ki, bununla bacılar özlərini sudan quru çıxarmaq istəyiblər. O qeyd edib ki, Mikhail Xaçaturyan heç vaxt onları döyməyib, əksinə, ərköyün böyüdüb və istədiklərini həyata keçirib. Bundan başqa Naira verilişin aparıcısı Andrey Malakhova bildirib ki, qardaşı həyat yoldaşı Aurelianı evdən qovmayıb. Tərəflərin arasında münaqişənin səbəbi isə Sergeyin Mikhailin oğlu olmaması ilə bağlı olub. Mərhumun bacısı danışıb ki, Sergey dərslərdən qaçıb və narkotik maddə satmağa başlayıb. Xaçaturyan qızlarına görə narahat olduğu üçün oğlanı evdən qovub. Naira qeyd edir ki, Sergey onun yanına gələrək bir neçə il onun evində yaşayıb. Əvvəlcə qadın narkotik maddələr barəsində məlumatsız olsa da, sonradan bu məlumat öz təsdiqini tapıb. Xaçaturyanın digər bacısı Marina bildirir ki, 2018-ci ilin 26 iyun tarixində qardaşı gildə qonaq olub. Onun sözlərinə əsasən, Mikhail kefsiz olub və bildirir ki, qızları ilə bacara bilmir və buna görə də bacılarını analarının yanına göndərmək istəyir. Mərhumun bacıları həm də iddia edirlər ki, Xaçaturyan evdə olmadığı günlərdə bacılar özlərini pis aparıblar. Mikhail 1 ay, 2 ay səfərlərdə olur və evə qayıdanda başqa mənzərə ilə qarşılaşırdı. Qızların atasına deyirdilər ki, o evdə olmayanda bacılar mənzildə seks və spirtli içki gecələri təşkil ediblər. Bu isə Xaçaturyanın xoşuna gəlmirdi və buna görə də əsəbləşərək qışqırıb dalaşa bilərdi. Qonşu Valentina Bijbalova da verilişdə bildirib ki, heç kəs belə övlad arzu etməzdi. Atalarını Moskvada qətlə yetirən Xaçaturyan bacılarından kiçiyi Maria Butırskaya İstintaq Təcridxanasının psixiatrik xəstəxanasına köçürülüb. Oxuazriya Novosti istinadlı xəbər verir ki, bunu Rusiya paytaxtının İctimai Müşahidə Komissiyasının baş katibi İvan Melnikov bildirib. Çox güman ki, onun psixiki vəziyyətini müəyyənləşdirmək üçün müayinə edəcəklər. Ola bilsin, bu ekspertizanın keçirilməsi üçün tələb olunur. Melnikov qeyd edib ki, Xaçaturyan kamerada tək deyil, onun yanında qadın da var. Eyni zamanda müttəhim bütün zəruri əşyalarla təmin edilib. Xatırladaq ki, qətl iyunun 27-sində törədilib. İstintaqın versiyasına görə, 3 qız övladı 57 yaşlı atalarını çoxsaylı bıçaq zərbələri ilə öldürüblər. Moskvanın Basman rayon məhkəməsi istintaqın vəsatətini təmin edib və atalarının ölümündə şübhəli bilinən Xaçaturyan bacılarını azadlığa buraxıb. Oxaz Life nəşrinə istinadda xəbər verir ki, 17 yaşlı Maria, 18 yaşlı Angelina və 19 yaşlı Kristinaya qarşı qəti imkan tədbiri dəyişdirilib. Hüquq müdafiəçisi Alexey Lipşerin sözlərinə görə, qəti imkan tədbirinin dəyişdirilməsinə səbəb istintaqın başa çatması və bütün şahidlərin dindirilməsi olub. Xaçaturyan bacılarının vəkili Alexey Parşinin sözlərinə görə, müəyyən hərəkətlərin qadağan edilməsi qızların mənzillərini saat 21:00-dan 7:00-ədək tərk etməməsi deməkdir. O bildirib ki, bacılar qohumlar tərəfindən onlara verilən 3 mənzildə qalacaqlar. Bacılar saat 07:00-dan 21:00-ədək mağazalara və digər ictimai yerlərə gedə bilərlər. Məhkəmənin qərarına əsasən bacılara bir-birləri ilə əlaqə qurmaq qadağan edilib. Onlar yalnız təcili yardım, hüquq-mühafizə, qəza xilas etmə xidmətlərinə və vəkillərinə zəng edə bilər. Vəkil bacılara nəzarət etmək üçün elektron qolbaqlardan istifadəni istisna etməyib.